hər kəsi salamlayıram. Allah bu əyyam günlərində xidmətlərimizi bizdən qəbul eləsin inşallah. Allah analarımızı, bacılarımızı qiyamətdə xanım Zəhranla məhşur eləsin inşallah. Ayşı babamızla, qızımızla xanım Zəhradan bir şeir oxuyacaq inşallah. Allah Ayşı sənə də inşallah qiyamətdə xanım Zəhra salamullah əleyhənə məhşur eləsin inşallah. Dünyanı qoyub heyrətdə, bu adın sahibi bənzərsiz olub ismətdə, bu adın sahibi Həzrət Əlinin qeyrətidir, bu adın sahibi Həzrət Əlinin qeyrətidir, bu adın sahibi bir güldür, bitib cənnətdə. Ağlayır dərdli ürəklər bu adın sahibinə. Ağlayır dərdli ürəklər bu adın sahibinə. Hamı bir ehtiram eylər bu adın sahibinə. Bugün əyyam xanım Fatimədür hər yerdə. Ağlayır göydə mələklər bu adın sahibinə. Bu adın sahibi kimdir? Belə tərif kimədir? Bu adın sahibi kimdir? Belə tərif kimədir? Bu adın sahibi əlbəttə xanım Fatimədir. Yalla. O müqəddəs iki dünyanın ən üstün qadını dilimin zikrinə çeviribdir dəmadəm adını. Ona çox zülüm elədi, sanmısız hər şey bitdi. O qiyamət gününə saxlayıb öz fəryadını. Bir həbis var, bunu yəqin ki, hamı bilmiş ola. Bu həbis qəlbimizi bəlkə isindirmiş ola. Onu kim incidə Allahı qəzəbləndirmiş, kim sevindirdisə Allahı sevindirmiş ola. Bu məqam sahibi xilqətdə xanım Fatimədir. Bir canı ilə bir əziyyətdə xanım Fatimədir. Bu məqam sahibi xilqətdə xanım Fatimədir. Bir canı ilə min əziyyətdə xanım Fatimədir. Baysın, birin də yallah. Belə bir varlıq gəzdirməyib ələ ruh izləri. Yetişib xidmətinə daima cibri yəmin. Yaralı sinəsinə şiyələrin canı fəda. O ürəkdə daşıyıb məzlum əlinin sitəmi. Özü məzlumədi, məzlum balası mövsümdür. Allahın şiiri coşub nərə çəkən bir gündür. Özü başsağlığı verdi, özünə tək qaldı. Gecə dəfn eylədi qəbri, hələ də gizlidir. Gənc əsrar elə hikmətdə xanım Fatimədir. Leylətül qədr özün isbətdə xanım Fatimədir. Gənc əsrar elə hikmətdə xanım Fatimədir. Leylətül qədr özün isbətdə xanım Fatimədir. Bu xanımdır Rəsulullahın ürəyinin parası. Bu xanımdır Rəsulullahın ürəyinin parası. Bu xanım məzlum əlinin iki gözünün qarası. Bu xanım haqqı əzilmiş Həsənəyinin anası. Bu xanım Zeynəb-i Kübranın ən ağır yarası. Bu xanım xəlq olunan gündən elə alimədir. Bu xanım xəlq olunan gündən elə alimədir. Hurilər üçün qapısında o kəsin xadimədir. Bu xanım şəhərinə bir surə gələn varlıqdır. Bu işin əhli bilər ki, bu işarət kimədir? De görüm,
kim bu kəramətdə xanım Fatiməli? Buna layiq elə əlbəttə xanım Fatiməli. Yallah. O ki dünyaya da neymətdi həmi ahirətə, kim təvəssül qıla bilsə yetişər afiyətə. O salın nurunu hər halda həqiqət yoluna, fəzli bir fəzli qatıbdır o fəzilət yoluna. Dini Allah ki bilayət verilibdir kamil, o da can qurban edibdirsə bilayət yoluna. Deməli, din də həqiqətdə xanım Fatiməli, bu şərafət də, fəzilət də xanım Fatiməli. Deməli, din də həqiqətdə xanım Fatiməli, bu şərafət də, fəzilət də xanım Fatiməli. Sən səluhi, nə desən şəhlünsün azdır olun. Sən səvuği nə desən şəhli üçün azdır onu. Ruhu cəzbeyliyən ismindəki eczazdır onu. Şərhə yox hacət. Onun ismi əgər Fatiməsə, o demək ki, adı idraka sıxışmazdır onu. Ömrünü Heydər Kərrarın o gün yazın. Ömrünü Heydər Kərrarın o gün yaz eləyib. Əməli ilə mələkuta belə pərvaz eləyib. Atası Ümmi Əbiha buyurub şənində, şəni alisi ilə cənnətədən naz eləyib. Çün qoyar cənnəti həsrətdə xanım Fatimədir. Elə cənnətdəki cənnətdə xanım Fatimədir. Elə cənnətdəki cənnətdə xanım Fatimədir. Çox sağ olun. Allah sizləri xanım Zəhrana məhşur eləsin inşallah. Aysun balamızı Allah saxlasın. Allah səni xoşbəxt eləsin Aysun. Allah səni var eləsin. Allah səni əhl-i beytdən heç vaxt kənara salmasın inşallah. Amin.